Gördüğünüz kimi müəssisənin ərzaq anbarı zəruri şəraitlə təmin olunmamışdır. Belə ki, unun saxlanması üçün xüsusi altlıq malik olsa da, amma ümumiyyətlə bu tikilinin özü anbar sahəsi kimi yararlı deyildir. Çörə səxində digər tərəfdə gördüyünüz kimi un tayları, digər tərəfdə isə avtomobil üçün lazım olan yağlar. Məndən arxada isə çörəyin bişirildikdən sonra daşınan bu yararsız avtomobil. Müəssisənin tavanının, divarlarının döşəməsinin sanitar texniki vəziyyəti normativ sənədin tələblərinə cavab verir. Eyni zamanda müəssisədə unun saxlanması üçün xüsusi şərait yaradılmamış və normativ sənədin tələbi gözlənilməmişdir. Aparılan yoxlamalar zamanı məlum olub ki, çörək bişirmə sexində xəmirə qatılacaq maya nəzərdə tutulan temperaturda saxlanılmır. Mənşəyə bilinməyən yağlarla təmizlənən qablarda milçək, müxtəlif həşəratlar, gəmiricilər və hörümçək torlarını görmək mümkündür. Gündəlik satışa çıxarılan çörəklər isə antisanitar vəziyyətdə hazırlanır. Bu da insan orqanizmi üçün əsl təhlükədir. Gündəlik qida rasionumuza daxil edilən çörək bax bu mazutlu dəmirin üzərində bişirilir. Görünən o ki, bu sexin sahibi öz evinə bu çörəkdən aparmır. Hal-hazırda ki, bu tikili digər məqsədlər üçün istifadə olunan, yəni texniki vasitələr görürsünüz, müxtəlif sütkü yağları, müxtəlif qurğu avadanlıqlar yerləşdirilmiş bir sahəyə un gətirilib yerləşdirilmişdir ki, bu da normativ sənədin tələblərinin pozulmasıdır. Belə ki, buradan birbaşa istehsal sahəsinə keçid mövcud deyildir və eyni zamanda yay mövsümündə həmin burada saxlanması şəraiti göstərir ki, yüksək temperaturun təsiri altında malik olacaq və xüsusi havalandırma sisteminə malik deyildir. Bu isə yay mövsümündə xüsusilə çörəkdə el arasında kartof xəstəliyi kimi tanınan mezenterikus bakteriyaların inkişafına zəmin yaradır. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları müəssisədə yoxlamaları bitirdikdən sonra vətəndaş Ruslan Namazov cərmələnib və sexin fəaliyyəti dayandırılıb.